Qarabağın baş məşqçisi Qurban Qurbanov Çempionlar Liqasının birinci təsdifat mərhələsində Lexlə görüşdən sonra mətbuat konferansında jurnalistin sualına kəskin cavab verib. Əgər belə problemli, belə çox narahatçılığım varsa, çıxanda yaxınlaşarsınız mənə, mən sizə fikirlərimi bildirərəm, siz suallarınızı verərsiniz. Amma gəlib burada bu dərəcədə, yəni agresiv bir formada mənim üzərimə gəlmək və klubun üzərinə gəlmək, sanki bu komanda bugün futbol oynamadı, sanki bu komanda nəsə burada 90 dəqiqə müdafiə olunmuşuq, sanki komandada heç nə yoxdur. Yəni ona görə qardaş, yəni mən bugün razıyam komandamdan və biz burada belə deyək, ürəkdən istəyən futbolçular bu komandada qalır, oynayır. Hətta ola bilər ki, çatışmayan cəhətləri olsun, zəif olsun, amma o ürəklə bu komanda qalırsa, o mənim üçün çoxlarından çox-çox üstündür. Xatırladaq ki, Poznan şəhərində keçirilən Lex Qarabağ maçı Polşa klubunun 1-0 hesablı qələbəsi ilə yekunlaşıb. Oyunda yeganə qolu Mikael Isak vurub. Tərəflər arasında cavab qarşılaşması iyulun 12-si Tofiq Bəhramov adına Respublika stadionunda keçiriləcək.